Düşmən təbliğatı xarici mediasına daha tez çatır. Bunun qarşısını almaq və bizim haqq səsimizi dünyaya çatdırmaq üçün videolarımızı bəyənərək paylaşmanızı xahiş edirik. Bakıda yaşayış binasında partlayış baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən 32 gün aza verilən məlumata görə hadisə Yasamal rayonunda qeydə alınıb. Belə ki, rayon ərazisində yerləşən yaşayış binalarından birinin 4-cü mərtəbəsində qaz sızmasından partlayış olub. Nəticədə mənzilin sahibi müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hadisə yerinə dərhal müvafiq dövlət qurumlarının əməkdaşları cəlb olunublar. Polis əməkdaşlarının köməyi ilə ev sahibi dərhal xəstəxanaya çatdırılıb və digər zəruri təhlükəsizlik tədbirləri həyata keçirilib. Faktla bağlı araşdırma aparılır.